Demək, biz informasiya təhlükəsizliyi testlərinin izahına başlayırıq ilk sualdan. İlk sualda soruşmuşuq ki, informasiya təhlükəsizliyi informasiyanın ən çox yayılmış hansı xüsusiyyətinə əsaslanır? Biz bilirik ki, informasiya təhlükəsizliyi informasiyanın 3 əsas xüsusiyyətinə götürülür. Konfidensiallıq, tamlıq və əlçatanlıq. Konfidensial informasiya yalnız səlahiyyətli şəxslər tərəfindən bilinən və digərləri tərəfindən bilinməməsi lazım olan informasiyadır. Biz konfidensiallıq əvəzinə məxfilik sözündə istifadə edə bilərik. Tamlıq, yəni orijinallıq deməkdir. İnformasiyanın ilkin versiyasında qala bilməsi deməkdir. Real versiyasında qala bilməsi deməkdir. Bunu qorumağa çalışırıq informasiya təhlükəsizliyi çərçivəsində. Əlçatanlıq isə bizdə olan informasiyanın bizdə qalması deməkdir. Məsələn, Instagram hesabımız oğurlanarsa, onun şifrəsi dəyişdirilərsə, biz əlçatanlığımızı itirmiş oluruq. Bu baxımdan biz öz informasiya təhlükəsizliyimizdə əlçatanlığı da qorumağa çalışırıq. Dediyimiz kimi 3 əsas xüsusiyyətə əsaslanacaq. Bu il imtahanda qarşınıza çıxa biləcək sual tiplərindən biri məhz budur. İkinci suala baxırıq. Hansı mobil cihaz təhlükəsizliyi sahəsindəki çətinliklərə aid deyil? Biz demişdik ki, mobil cihazlar, yəni gündəlik həyatımızın ən ayrılmaz hissəsidir və bu səbəbdən biz mobil cihazlarımızın təhlükəsizliyini qorumalıyıq. Amma qorumağa çalışarkən qarşımıza müəyyən çətinliklər çıxır. Birincisi, müxtəlif ekosistem. Demişdik ki, hər bir telefonda birində Android olar, birində iOS olar, birində Huawei-in əməliyyat sistemi ola bilər. Bunlar özünün ayrı-ayrı siyasətləri var və bunların ayrı-ayrı siyasətləri olması, amma bizim də hamımızın da eyni telefonu istifadə edə bilməməyimiz, yəni dünyadakı hamı iOS ya da dünyadakı hamı Android istifadə etmir. Bu bizə qarşılıqlı istifadə zamanı problem yaradır təhlükəsizliyimizi qorumaq sahəsində. Ona görə müxtəlif ekosistem birincisidir ki, bizə çətinlik yaradır. İkincisi, sürətli texnoloji təkamül. Bugün bir şey çıxır, bunu öyrənirsən, sabah başqa bir şey çıxır, gərək gedib onu da öyrənəsən ki, öz cihazını, mobil cihazını qoruya biləsən. İstifadəçi davranışı, istifadəçiyə deyirsən ki, bu linkə klikləmə, klikləyir, o faylı yükləmə, yükləyir. Çətinlik yaradır istifadəçi davranışı mobil cihazlarımızı qorumaqda. Və fiziki təhlükəsizlik, yəni telefonumuz əgər oğurlanarsa, oğurlanmış telefonun təhlükəsizliyini qorumaq təbii ki, çətin məsələdir. Və məhz bunun üçün də oğurlanmış cihazın təhlükəsizliyini təmin edə bilmək üçün bizə kömək edən nüanslar da var. Bunlardan biri uzaqdan silmə qabiliyyətidir. Yəni B variantında gördüyümüz uzaqdan silmə qabiliyyəti çətinlik yox, bizə asanlıq yaratmağa çalışan bir şeydir ki, telefonum itərsə uzaqdan uzağa mən telefonumu idarə edərək oradakı məlumatlarımı silim ki, oğurlayan adam mənim telefon məlumatlarıma ulaşa bilməsin. Üçüncüyə baxırıq, sosial media hesabımızın təhlükəsizliyini gücləndirmək üçün daxil olarkən şifrə ilə yanaşı əlavə vasitələrdən istifadə edirik. Məsələn, şifrəni daxil etdikdən sonra mobil cihazımıza kod gəlir. Bu proses necə adlanır? Buna biz 2 faktorlu autentifikasiya 2FA şəklində, 2FA şəklində də yazılır. 2 addımlı doğrulama da deyə bilərik, two step verification da deyə bilərik. 2 addımlı doğrulamadan istifadə edəcəyik. Məsəl üçün şifrəni yazdın, şifrəni yazandan sonra ola bilər sənin telefon nömrəyə kod gəlib və yaxud da ola bilər sənin e-mailinə kod gəlir. Bəzən də ekrana kod gəlir ki, əgər sən idinsə bu koda kliklə. Adətən e-maildə qeydiyyatdan keçərkən belə olur. Yəni bu şəkildə 2 addımlı doğrulama bu arada çox məsləhətli bir şeydir. Kiber gigiyenanın ən önəmli addımlarından biridir. Mütləq şəkildə etmək lazımdır. A variantı. 4-cü suala baxırıq. Hansı Wi-Fi üzərində göndərilən məlumatları ələ keçirdikdə asanlıqla oxunmasının qarşısını alan şifrələmə metodlarından biri deyil. Wi-Fi təhlükəsizliyimizi təmin edə bilmək üçün təhlükəsizlik protokollarından istifadə etmək lazımdır mütləq şəkildə. Bu, istifadə edə biləcəyiniz təhlükəsizlik protokollarından bir neçəsini web, WPA, WPA2, WPA3, hansı ki bizim konspektdə də sırf bunların adı keçir. Bunlardan istifadə edə bilərik. Ən məsləhətlisi, əgər evdəki cihazlar bunu dəstəkləyirsə, ən məsləhətlisi WPA3 protokoludur. Bunu istifadə etməlisiniz. Amma WAP deyə bir şey yoxdur. Ona görə də burada sualımızın doğru cavabı olacaq WAP. 5-ci sualda fərdi məlumatlara daxil olma, yəni əldə olunma növünə görə hansı kateqoriyaya bölünür? Ümumiyyətlə, fərdi məlumatlar bizim kimliyimizi birbaşa ya da dolayı yolla təsdiqləməyə imkan verən istənilən tipdə bir məlumatdır.
və fərdi məlumatlar toplanıldığı andan qorunmağa başlayırlar. Müvafiq qanunvericiliyi əsasında toplanıldığı andan qorunmağa başlayırlar. Və bu baxımdan daxil olma növünə görə, yəni ondan fərdi məlumatları əldə olunması növünə görə iki yerə bölürük. Konfidensial fərdi məlumatlar hansı ki, bunlar qanunvericilik çərçivəsində qorunurlar. Konfidensial fərdi məlumatların əldə edilməsi asan məsələ deyil. Bir də var açıq fərdi məlumatlar. Açıq fərdi məlumatlar zaten bunlar qorunmurlar birincisi. İkincisi də ki, hamı tərəfindən bilinən, yəni addır, soyaddır, e-maildir. Bunlar açıq tipli fərdi məlumatlardılar ki, bunların qorunmasına ehtiyac yoxdur. Elə kimlə istəsəniz də paylaşa bilirsiniz. 6-cı suala baxırıq. Petia virusunun qarşısını almağın ən effektiv yolu hansıdır? Birincisi, Petia virusları zərərverici yoluxdurma tipinə aiddirlər və bu viruslar əgər bizim kompüterimizə yoluxursa, çoxlu PRFG adlı fayllar yaradırlar. C diskinin Windows qovluğunda, C Windowsda. Bunu hətta mən burada sizə göstərim. C Windows dediyim şey nədir? C diskinə daxil olursunuz. Buradan Windowsa gəlirsiniz. Baxın, burada PRFG fayllar yaradır əgər Petia yoluxubdursa və Petia yoluxanda Windows əməliyyat sistemi kilitləyir, sizi girişə icazə vermir. Bir virus tipidir, zərərverici yoluxdurma tipidir. Əgər siz bundan qorunmaq istəyirsinizsə, gəlirsiniz C Windowsda PRFG adlı bir fayl yaradırsınız. Yəni bir fayl yaradırsınız, adını PRFG qoyursunuz. Beləliklə Petia virusu yoluxanda gəlir baxır ki, zaten burada var PRFG. Yəni düşünür ki, bu əvvəldən yoluxub onsuz da bu kompüter, ona görə də ikinci dəfə yoluxmur. Yəni C Windows ünvanında PRFG adlı fayl yaratmaqla qoruna bilərsiniz. 7-ci suala baxırıq. Dostunuz sizi Facebook, bax görürsünüz Facebook deyil, facebook.com ünvanına yönəldərək şifrə və loqininizi oğurlayırsa, bu hansı növ kiberdələduzluq sayılır? Birincisi, burada dostunuz söz yazılıbdır. Yəni, bu adam sizin güvəninizi qazanıb, sizi manipulyasiya edə biləcək tipdə bir adamdır, çünki dostunuzdur. Mən demişdim ki, dost, manipulyasiya, güvəndiyin şəxs, güvənini qazanmış şəxs kimi sözlər varsa, bu zaten sosial mühəndisliyə aid bir şeydir. İkincisi də sosial mühəndislərin ən çox istifadə etdiyi metodlardan, bizim konspektimizdə də bəhs olunduğu kimi ən çox istifadə etdiyimiz metodlardan biri, etdikləri metodlardan biri Facebookun saxtalaşdırılmış linklərinə sizi yönləndirməkdir. Təbii məcbur deyil e-mailini Facebookun saxtalaşdırılmış linkləri olsun, amma dim adətən bu tipdə suallar verir. Dövlət qulluğundan bildiyimiz üzrə magistra hələ tezə düşəcək, amma dövlət qulluğuna artıq bir ildir düşür. Facebook.com bunu gördük, başa düşdük ki, söhbət sosial mühəndislikdən gedir. Facebook əvəzinə Facebook, amma B-ni yazıb o əvəzinə 00 da yaza bilərdilər. Məsələn, facebook00k.com şəklində də ola bilərdi və s. və s. 8-ci suala baxırıq. Xüsusi proqramlarla sizin mail, user istifadəçi adınızdan istifadə edilməklə ən çox bilinən şifrələr toplusu. Bax, heç bura qədər oxuyub dayanmaq da bəsdir. Ən çox bilinən şifrələr toplusu. Şifrə toplusunun ardıcıl olaraq yoxlanması ilə edilən hücuma zaten biz brute force, yəni güc tətbiqi hücumları deyirik. Sizin zaten identifikatorunuz açıq-aydın həmişə üzdədir. Məsələn, Instagram istifadəçi adı sizin identifikatorunuzdur. İdentifikator gizli bir şey deyil onsuz da. Baxır ki, tutaq ki, bu adamın identifikatoru Vüsal Həsənovdur deyək ki, Instagram istifadəçi adı yəni ki, düşünür ki, bəlkə də adı kimi şifrəsi də elə ona uyğundur. Başlayır brute force proqramına, açar sözlər yazır, Vüsal yazır, Həsənov yazır, bəlkə də onun doğum tarixini bilir, doğum tarixini də yazır. Sonra başlayır brute force proqramı ola biləcək bütün şifrə kombinasiyalarını yoxlamağa. Saniyədə on minlərlə fərqli şifrə kombinasiyası yoxlaya bilir brute force proqramları və beləliklə sizin şifrənizi yekunda tapır. Güc tətbiqi hücumlarının metodu budur. Və brute force-dan qorunmağın ən yaxşı yolu güclü, təxmin edilə bilməyəcək unikal şifrələr istifadə etməkdir. Şifrələri 3 aydan bir dəyişdirməkdir və sistem tərəfindən sizə verilən default şifrədə qalmamaqdır. Hansısa bir sistemdə qeydiyyatdan keçərkən adətən sistem default şifrə təklif edir. O default şifrəni qeydiyyatdan keçəndən sonra dəyişdirmək lazımdır. Demək B variantı. Keçdik 9-cu suala. Hansı şifrə təhlükəsizliyi üçün vacib qaydalara aid deyil? Şifrə təhlükəsizliyi üçün vacib qaydalar elə deyim də sizə A, B, C, D variantlarının hamısı o qaydalara aiddir.
bir oxuyaq, yadımızda qalsın, eşitmiş olaq, qulaq aşinalığı olsun. A variantında hər bir yerdə, hər bir sahədə şifrənizin sistem tərəfindən verilən default şifrə olaraq qalmamasına diqqət etmək lazımdır. Az öncə də bəhs etdim. İkincisi, müxtəlif hesablarda eyni şifrədən istifadə etməmək lazımdır. Instagramda, Facebookda, nə bilim, Twitterda harda gəldi, hamısına eyni şifrəni qoymaq olmaz. Ona görə bəhs edirəm ki, hər dəfə güclü və unikal bir yerə qoydun, başqa yerə o şifrəni qoymamalısan. Üçüncü, hər hansı bir internet resursunu bir yerdən başqa yerə keçirərkən, məsələn, Gmail hesabınız əvvəl başqa Gmail hesabı istifadə edirsiniz, indi artıq siz başqa Gmail hesabı istifadə edirsiniz. Artıq istifadə etmədiyiniz köhnə Gmail hesabınızdakı nüsxələrinizi, şifrələrinizi və sair silməlisiniz. Şifrəni dəyişib əvvəlki serverdən backuplarınızı silməlisiniz. Növbəti, şifrənizi heç bir zaman kağızla yazıb kompüterinizin ekrana yapışdırmamalısınız. Kompüterin ekranı olsun, kaşloko qoymaq olsun, xaldenikin üstünə yapışdırmaq olsun, telefonun notlar bölməsində saxlamaq olsun, sənəd fayllarında saxlamaq olsun. Bunların heç birinə icazə verilmir kibergigiyena çərçivəsində. Şifrənizi yalnızca öz beyninizdə saxlamalısınız. Yəni Y variantı, şifrəni heç bir zaman öz yaddaşınızda saxlamayın. Bu təbii ki də gülməli bir şeydir. Harda saxlayacağam bəs? Ona görə də budur sualın doğru cavabı. 10-cu suala baxırıq. Rekordumuz nə yerdədir, ona da baxaq. Aha, hələ ki vaxtımız var. 10-cu sual. Bu subyektin təkrarlanmayan eyniləşdirmə vasitəsidir. Bura qədər oxuyub dayanmaq belə kifayətdir. Çünki eyniləşdirmə sözü Azərbaycan dilindədir. Bunun ingilis dilindəki qarşılığı identifikatordur, identifikasiyadır. Yəni eyniləşdirmə, identifikasiya bunlar eyni şeylərdirlər. Deməli, birincisi təkrarlanmayan sözü də zaten bizə ipucu verir. Çünki məsələn, şəxsiyyət vəsiqəsinin fin kodu bizim eyniləşdirmə vasitəmizdir. Fin sözünün açılışı zaten fərdi identifikasiya nömrəsi deməkdir. İdentifikator ola bilər sizin Instagram istifadəçi adınız, bu da identifikatordur. Gmail adınız, bu da identifikatordur. Yəni identifikator sizin sistemdəki adınızdır. Sistemdəki istifadəçi adınız identifikator. Və sizdə olan identifikator başqa heç kimdə ola bilməz. Instagramda istifadəçi adı qoyursunuz. Əgər daha əvvəl sizdən başqası bunu götürübsə, sizə icazə vermir məsəl üçün onu tezdən götürməyə. Demək, bu məsələn hər hansı sistemə daxil olmaq üçün login və parolunuzu yazırıq. Bu subyektin sistemdəki identifikasiyasıdır. A variantı. Subyektin fiziki, bioloji xüsusiyyətləri ilə autentifikasiya vasitəsinə aid deyil. Birincisi, identifikator unikal olsa da hamı tərəfindən bilinən bir şeydir. Məsələn, mən Instagram istifadəçi adım, hamı bilir, hamı görür, kim baxsa görür. Ona görə də identifikator tək başına mənim təhlükəsizliyimi təmin edə bilməz sistemdə. O səbəbdən də identifikatordan sonra ikinci mərhələ olaraq mənə autentifikasiya mərhələsi lazımdır. Autentifikasiya mərhələsi mənim həqiqətən də mən olduğumu təsdiqlədiyim mərhələdir. O identifikatorun mənə aid olduğunu təsdiqlədiyim mərhələdir. Bu ən məşhur autentifikasiya metodu paroldur. Paroldan başqa fiziki bioloji xüsusiyyətlərimizi istifadə edə bilərik. Bura biometriya deyirik biz ümumilikdə. Yəni ovuc izi tanınması ola bilər, üz tanınma, gözün quzeyli qişası, retina tanınma, iris skan edilməsi, iris gözün bəbəyidir. Sonra səs, nitq tanınması, barmaq izini dedim deyəsən, bunlar fiziki, bioloji, yəni biometrik xüsusiyyətlərimizdir. Bundan başqa parol və biometriyadan başqa smart kartlar sizin autentifikasiya vasitəniz ola bilər. Məsələn, asan imza alanda sizə smart kart verilir. Zaten şifrəniz o smart kartın içində olduğu üçün daha parola sizin əzbər bilməyinizə ehtiyac qalmır. Bir də tokenlər. Tokenin içində də yumru bir şeydir. Bir növ onu padyez girişi açarına oxşatmaq olar. Onun içində də kod olur. Sənin kodu əzbərdən bilməyə ehtiyac yoxdur. Yaxınlaşdırırsan oxunur və keçirsən. Bu da autentifikasiya vasitəsidir. Amma indi hansı aid deyildir? Təbii ki də token. Token bir qurğudur. Bir növ cihazdır. Yəni biometriyaya aid ola bilməz. 12-ci suala baxırıq. Korporativ, yəni şirkətlərin öz işçilərini və kompüterlərini qoruması üçün nəzərdə tutulan kibergigiyenadır. Korporativ kibergigiyena başqa bir şeydir, fərdi kibergigiyena başqa bir şeydir. Korporativ kibergigiyenanın elementi olan endpoint protection nədir? Endpoint protection hərfi şəkildə tərcümə etmək lazım gələrsə, ən son nöqtəyə qədər qoruma təmin etmək deməkdir. Endpoint, son nöqtəyə qədər qoruma.
Bir var ümumi qoruma. Ümumi qorumada şirkət ümumi kompüterlər, server kompüterlər filan bunlara antivirus, antimalware proqramları endirir. Ümumi şəkildə server kompüterini filan qorumağa çalışırlar. Endpoint protection da isə şirkətin heç bir nöqtəsindən virus və yaxud da malware tipli dediyimiz vasitələrin girişinə icazə verilməməsi deməkdir. Yəni ki, şirkətdə işləyən hər bir işçinin telefonuna qədər hər bir şeyin qoruma altına alınması deməkdir. Yəni şəbəkəyə qoşulmuş hər bir cihazın, kompüterlər, smartfonlar, IoT cihazları, bilmirəm IoT cihazı nədir açığı, bunlara qədər hər şeyin qorunması, antivirus, antimalware həlləri kimi lazımi təhlükəsizlik proqram təminatının quraşdırılması deməkdir. Endpoint protection. Keçdik 13-cü suala. dim.com saytına daxil olmaq üçün login və parolunuzu daxil edirsiniz. Sonda daxil ol düyməsini klikləyirsiniz. Və sistem login və parolun həqiqiliyini yoxlayır. Həqiqiliyini, yəni həqiqətən də sənsənmi? Bu sözü gördünüzsə, həqiqiliyin yoxlanması. Deməli, söhbət autentifikasiyadan gedir. Yəni, yoxlayır ki, bu adam istifadəçi adını da düz yazdı, parolunu da düz yazdı, yəni autentifikasiya uğurludur. Həqiqilik yoxlandı. 14-cü sualda. Bu arada bu il imtahanda qarşınıza çıxma ehtimalı olan sual, identifikasiya, autentifikasiya, avtorizasiya ilə bağlı suallar verilə bilər. İnformasiya təhlükəsizliyi, informasiyanın hansı əsas xüsusiyyətlərinə əsaslanır tipli sual verilə bilər. Sosial mühəndislik, phishing, brute force, zərərverici yoluxdurmanı bir-birindən ayırma hansıdır tipli sual verilə bilər. Bir də güclü, unikal şifrəni göstərin kimi sual verilə bilər. 14-cü sual potensial qəbul sualına oxşuyur. Hansı təhdid növündə kompüterinizə bir fayl adı ilə virus yüklədilir? Burada əsas məqsəd informasiya oğurluğudur. Kompüterinizə bir virus yüklədilir. Deməli, sizə zərərverici bir proqram endirirlər, düzdürmü? Sizin kompüterinizə sizə link göndərib ona kliklə deyə bilərlər. Sizə şəkil göndərib, bax gör bu şəkildəki sənsənmi deyib o şəkli endirtdirib sizə virus yoluxdura bilərlər. Bu tipli hücum, yəni bizə bir fayl adlı bir virus göndərilirsə, biz buna zərərverici yoluxdurma deyirik. Yəni C variantı. 15-ci sual, subyektin eyniləşdirmə. Baxın, eyniləşdirmə, bu da bu il qəbula düşə biləcək sual tipinə oxşuyur. Eyniləşdirmə, yəni identifikasiyadan söhbət gedir burada. 16-cıda, aşağıdakılardan hansı informasiya təhlükəsizliyi zəncirinin ən zəif halqasına misal ola bilər? Ən zəif bənd bizik, ən zəif bənd insandır bu mövzuda. İnsanlar çünki söz başa düşmürlər. Klikləmə deyirsən, klikləyəcək, girmə deyirsən, girəcək sayta və s. və s. İnsanlar informasiya təhlükəsizliyi sahəsinin ən zəif halqasıdır. 17-ci sualda uyğunlaşdıracağıq hansı phishing oxşuyur, hansı zərərverici yoluxdurmaya oxşuyur və s. Birincisi phishing sözünü demişdim ki, aldatma sözündən tanıyacaqsınız. İnsanların aldadılma yolu ilə məlumatlarının əldə edilməsinə phishing deyirik. Birə uyğun gəlir, hardadır? Aldatma yolu ilə. Birə uyğun gəlir C variantı. Zərərverici yoluxdurmada bizim kompüterimizə müəyyən bir üsul ilə zərərli viruslu proqram və yaxud da başqa bir şey endirilir. Hardadır o variant? İstifadəçinin cihazına zərərverici sənəd yoluxdurmaqla məlumat oğurlamaq. 2-yə uyğun gəlir A variantı. Üçüncüdə dedik ki, güc tətbiqi deyəndə söhbət şifrə kombinasiyalarının ardıcıl yoxlanılması ilə cari şifrənin tapılması prosesidir. Yəni, D variantı istifadəçinin hər hansı hesabına meylinə edilən şifrə toplusunun yoxlanılması əməliyyatı. Sosial mühəndislik isə demişdik ki, manipulyasiya ilə bizim güvənimizi qazanaraq, bizim etibarımızdan sui-istifadə edərək məlumat oğurlamaq deməkdir. Sosial mühəndislik 4-ə uyğun gələcək B variantı istifadəçinin etibarından sui-istifadə edərək onun məlumatlarının oğurlanması. Yəni, hardadır bu? Phishing dedik ki, 1C, 2A, 1C, 2A, 3-də nə idi? D, A variantı uyğun gəlir. Keçdik 18-ci suala. Autentifikasiya hansı faktorlarla həyata keçirilə bilər? Az öncə bəhs etmişdim. Şifrə vasitəsilə eləyə bilərsiniz autentifikasiyanı. Daha sonra
Bir dəfəlik şifrə ilə autentifikasiya edilə bilər. Sizin telefonunuza kod gəlir ki, 3 dəqiqə vaxtı olur OTP-lərin adətən one time passwordlar deyirlər bunlara. Ki təsdiqləyin də ki, həqiqətən də siz bunu etmək istəyirsinizmi? Daha sonra smart kart verilə bilər sizə autentifikator olaraq və fiziki, bioloji, yəni biometrik xüsusiyyətləriniz vasitəsilə autentifikasiya edə bilərsiniz. 19-cu suala baxırıq. İnformasiya təhlükəsizliyi dedikdə nə nəzərdə tutulur? Deməli, informasiya təhlükəsizliyinin ümumi tərifini deyəcəm. İnformasiyanın və informasiya mühitinin təsadüfi və ya düşünülmüş, təbii və ya süni xarakterə malik təsirlərdən müdafiə vəziyyəti. Çünki informasiya təhlükəsizliyi imenli hansısa bir hücumçu sənə hücum edib oğurlamağa çalışır demək deyil. Təsadüfən də ola bilər bu şey, düşünülmüş də ola bilər, təbii şəkildə də ola bilər, süni xarakterə malik də ola bilər. Yəni o səbəbdən B variantı tam tərifidir. Ona görə birbaşa düzgün cavab variantını oxudum. Siz də B variantını əzbərləyin. Bu informasiya təhlükəsizliyinin tərifidir. 20-ci sualda bizdən soruşulur. Zərərvericilərdən qorunma üçün diqqət edilməsi vacib olan qaydalara aid deyil. A variantında naməlum mənbələrdən hər hansısa bir proqram, şəkil, musiqi kimi informasiya növlərini qəbul etmək olmaz. Zaten bunu heç informasiya təhlükəsizliyinə dair heç nə bilməyən adam da deyər ki, həqiqətən də naməlum mənbələrdən nəyisə indirməkdən çəkinmək lazımdır. Bu düzdür. 2. Sizə göndərilən faylların uzantılarında .exe, .bat, .com, .sgr, .pif kimi uzantılarla qarşılaşdıqsa, o faylları açmayın. Çünki adətən zərərverici fayllar .exe və burada gördüyünüz uzantılarla adətən sizə göndərilir. Bunlar öz-özünə icra olunan, heç bir əlavə proqram təminatına ehtiyac olmadan özü-özünü kompüterə quraşdıra bilən fayl genişləmələrdir deyə adətən bu şəkildə göndərirlər ki, daha istifadəçinin kompüterində arxivator olsa da olmasa da quraşsın, getsin zərərverici proqram avtomatik quraşsın. Ona görə bunlardan şübhələnmək və açmamaq lazımdır. C variantında kompüterinizdə daim yenilənən antivirus proqramının olması vacib deyil. Necə ola bilər ki, antivirus, yəni biz informasiya təhlükəsizliyi dərsi boyunca deyirik ki, vacibdir, olmalıdır, mütləqdir antivirus proqramları. Ona görə də bu deyir ki, qaydalara aid deyil də, deməli bu səhvdir. Tanımadığınız, şübhələndiyiniz e-mail ünvanlarından bizə bağlamaq gələrkən o məktubların açılması təhlükəlidir. Bəli, şübhələnmişəm. Tanımıram da, yəni mənə durduq yerə bir fayl göndərib, bağlama dedikləri fayllardılar. Mən niyə açım ki, böyük ehtimal zərərverici yoxdurmadı. Bir də şübhələndiyim faylları, yəni açmaq istəmədiyim faylları ilkin olaraq virustotal.com saytı vasitəsilə yoxlamağımız məsləhətlidir. Demək, 21-ci suala baxırıq. Az öncə əslində buna cavab verdik. Yenidən cavablayaq. İnformasiya təhlükəsizliyi informasiyanın ən çox yayılmış 3 xüsusiyyətinə əsaslanır dedik. Konfidensiallıq, tamlıq və əlçatanlıq. Yəni A, C, Y, hardadır o? C variantı. Keçdik 22-ci suala. İnformasiya təhlükəsizliyi baxımından istifadəçinin hər hansı sistemə girişi hansı anlayışları özündə birləşdirir? Hər hansısa bir sistemə girişi 3 anlayış özündə birləşdirir. İdentifikasiya, autentifikasiya, avtorizasiya. Bu il qəbula düşə biləcək sual tipidir demişəm. İdentifikasiya, autentifikasiya, avtorizasiya. 3 əsas mərhələdən keçirik hər hansı sistemə daxilində. İdentifikasiya, yəni eyniləşdirmə deyəndə istifadəçi adımızı yazmaq, autentifikasiya deyəndə parolumuzu yazmaq və həqiqiliyi yoxlanır ki, həqiqətən də bunlar meçləşdi, parol və identifikator. Avtorizasiya isə ilk 2 proses təsdiqlənib və uğurludursa, sizə sistemdə hüquqlarınız verilir. Həmən sistemdə sənin hüququn nədirsə, pulumu çəkərsən, pulumu yükləyə bilərsən, qiymət mi yaza bilərsən, jurnal mı yaza bilərsən, sistemdəki hüququn nələrsə, o hüquqlar sənə verilir avtorizasiya prosesində. Adətən avtorizasiya prosesi autentifikasiya ilə paralel aparıldığı üçün biz onu ayrı bir mərhələ kimi görmürük, amma normalda ayrı bir mərhələdir o. Sosial media təhlükəsizliyini təmin etmək üçün diqqət edilməli olan məqamlardan biri deyil. Fərdi məlumatları qorumaq. Bizim bilirsiniz ki, sosial media çox kiberdəyaduzlar üçün hal-hazırda mükəmməl bir məkandır. Ona görə fərdi məlumatlarımızı paylaşarkən ehtiyatlı olmalıyıq, qorumalıyıq.
İkincisi, postlar yerləşdirilərkən ehtiyatlı olmalıyıq. Dəqiq yer bildirişimizi göstərəcək, dəqiq hər hansısa bir gizli məlumatımızı, fərdi şəxsi məlumatımızı göstərəcək şeylərin postda paylaşılmamasına diqqət etməliyik. Üçüncüsü, şifrələrin gücləndirilməsi. Güclü şifrə ümumiyyətlə bütün informasiya təhlükəsizliyinin ən önəmli nüanslarından biri. Ümumiyyətlə güclü şifrədir. Bu təbii ki də ora aiddir. D variantında isə tətbiqlərin sorğu etdiyi icazələrin birdəfəlik verilməsi. Yəni məsələn deyirik ki, tətbiq səndən tutam Instagrama girirsən, hekayə paylaşacaqsan. Hekayə bölməsinə girəndə səndən soruşur ki, icazə verirsən, kameraya giriş icazəsi, qalereyaya giriş icazəsi və sair istəyir səndən ki, o story-ni paylaşa biləsən də. Orda həmişəlik icazə verməməlisiniz. Yəni hə, bir dəfəlik icazə ver getsin. Nə, yəni bir də məndən soruş, olmaz. Yalnızca bu dəfə və yaxud da ancaq mən Instagramı istifadə edərkən icazə ver. Belə şeylər seçmək lazımdır. Həmişəlik icazə verməmək lazımdır. Yəni bu səhvdir. Bu aid deyil o qaydaya. Bir də təbii ki də 2 faktorlu autentifikasiyanı aktivləşdirmək lazımdır. Mobil cihaz təhlükəsini təmin edərkən yaranan çətinliklərə aid deyil. Bayaq da bu var idi, təkrarlayaq. Bu arada dövlət qulluğunun qəbuluna düşmüş sualdır. İstifadəçi davranışı az öncə bəhs etdik, izah etmişəm. Müxtəlif ekosistem, fiziki təhlükəsizlik və sürətli texnoloji təkamül bu sahədə bizə çətinliklər yaradır. Amma daimi yeniləmələr, bir dəqiqə, sürətli texnoloji istifadəçi, daimi yeniləmələr. Yəqin ki, burada belə bir şey deməyə çalışıblar. Bunlar bu arada mənim hazırladığım testlər deyil. Çox əla hazırlanmış testlərdilər. Ki hansı burdan da demiş olum, hansı müəllim hazırlayıbsa, yadımda deyil dəqiq, haqqını helal etsin. Onun testlərini izah edirəm. Mənim testlərim deyil, çünki loqosu falan yoxdur hal-hazırda burada. Prosta düşünürəm ki, burada müəllim yəni daimi yeniləmə etmək lazımdır ki, qoruya bilək cihazımızı. Yəqin onu nəzərdə tutaraq deyib. Y variantı, yəni həqiqətən də əgər bir güncəlləmə varsa, mütləq şəkildə o güncəlləməni tətbiq etmək lazımdır ki, biz hər hansısa bir təhlükəsizlik şeyindən geri qalmayaq, təhlükəsizlik güncəlləməsindən geri qalmayaq. 25-ci suala baxırıq. İnformasiya təhlükəsizliyi üçün ən çox təhlükə yaradan faktorlar hansılardılar? İnformasiya təhlükəsizliyində ən çox təhlükə yaradan faktorlar nə ola bilər? Məsələn, phishing hücumları təbii ki, böyük problemdir. Güc tətbiq hücumları böyük problemdir. Başqa da yəni sadəcə 2 dənə təhlükə verilib bizə. Phishing verilib, güc tətbiq. Qalan nə ola bilərdi? Sosial mühəndislik ola bilərdi, zərərverici yoluxdurma ola bilərdi. Bunlar da bizim qarşımıza çıxan böyük təhlükələrdirlər. Amma digərləri, məsələn, B variantı daimi yedəkləmə sorğuları. Yedəkləmə kiber gigiyenanın önəmli nüanslarından biridir. Yedəkləməni etmək lazımdır mütləq şəkildə. Ki, nə vaxtsa bu və ya digər şəkildə sistem çökər, bir şey olarsa əgər, o zaman biz o yedəkləmələrlə bərpa edə bilək sistemimizi. Və 2 faktorlu autentifikasiya bayaqdan bəri deyirik. Hesablarımızın oğurlanmamasını, təhlükəsizliyimizi artırmaq istəyiriksə, 2 faktorlu autentifikasiyadan istifadə etmək lazımdır. 26-cı suala baxırıq. 26-cı sualda korporativ kibergigiyenanın əsas elementlərinə hansılar daxildir? Korporativ kibergigiyena şirkətlərin öz işçilərini və öz kompüterlərini, sistemini qoruması üçün atmalı olduğum addımlardır demişdik. Birincisi, korporativ kibergigiyena ilə məşğul olan adam şirkətin kiber təhlükəsizlik mütəxəssisi və ya sistem administratoru olur. Nə etməlidir o sistem administratoru? Proqram təminatını müntəzəm yeniləməlidir. İkincisi, güclü unikal parollardan istifadə etməlidir. Növbətisi isə satıcıların idarə edilməsinə diqqət etməlidir. Satışların yox, satıcıların, yəni məhsulu sizə göndərənlərin idarə edilməsi lazımdır, satışların yox. Çünki satışdan gəlmir problem, satıcıdan gəlir. İkincidə amma yazıb insidentlərin həlli. Kibergigiyena bir şey baş verməzdən öncə necə deyirlər, tədbir görmək deməkdir. İnsident baş verib ki, deməli sən onu həll edirsən də. Yəni bu kibergigiyenaya yox, insidentdən sonrakı mərhələyə aiddir. Amma insidentə cavab planının hazırlanması olsaydı, çünki düşünürsən ki, nəsə olsa nə edərəm? Qabaqcadan fikirləşirsən də. Hə, bu şeyə aiddir. Kibergigiyenaya aiddir.
Deməli, burada nə oldu? Cavabımız 1 oldu, 3 oldu, 4 oldu. Yəni B variantı. Keçdik 26-cı suala. Ay, 27-yə daha doğrusu. Yanlış fikri müəyyən edin. Biraz qanunvericiliklə əlaqəlidir. Qanunvericiliklə əlaqəli olduğu üçün, fərdi məlumatların qanunvericilik cəhətdən mühafizəsinə aid olduğu üçün variantları mükəmməl izah edə bilərəm, deyə bilməyəcəm. Gəlin mən sizə düzgün variantı deyim. C variantına baxın. Fərdi məlumatlar toplanıldığı andan mühafizə olunurlar və bu məqsədlə daxil olma növünə görə konfidensial olurlar. Bu yarıya qədər düzdür. Fərdi məlumatlar həqiqətən də toplanıldığı andan mühafizə olunurlar. Amma daxil olma növünə görə təkcə konfidensial olmurlar. Bu hissəsi səhvdir. Konfidensial və açıq olurlar, iki cür olurlar. Ona görə C variantı yanlışdır. Digər variantlar isə doğrudular. 28 yoxa çıxdı. Wi-Fi şəbəkə təhlükəsizliyindəki WPA3 şifrələmə metodunun əsas funksiyası nədir? WPA3-ün məqsədi şəbəkədə göndərilən məlumatları qarışdırmaqdır. Məsələn, səndən çıxdı məlumat, qarşı tərəfə çatana qədər şifrələnmiş qarışıq şəkildə çatır. Ki, yolda o məlumat ələ keçirilərsə də belə oxuna bilməsin. Budur məqsəd. Deməli, B variantı olacaq da, şəbəkədə göndərilən məlumatları qarışdırır ki, ələ keçsə belə asanlıqla oxuna bilməsin. Bu cəhətdən bizə təhlükəsizlik sağlayır. Güvən verir, yəni. 29-cu sualda açıq ictimai şəbəkələrə daxil olarkən nə etmək lazımdır? Bu sual Wi-Fi təhlükəsizliyi ilə bağlıdır. Birincisi, məsləhətlidir ki, ictimai şəbəkələrə daxil olmayasınız. Daxil olursunuzsa belə diqqət etməlisiniz ki, eyni şəbəkənin adından 3-4 dənə deyil ki. Çünki 3-4 dənə olsa əgər, deməli, hansısa bir neçəsi saxtadır da, sizi ova salmağa çalışırlar. Ən son variantda sən artıq istifadə etməlisənsə belə VPN vasitəsilə istifadə etməlisən. VPN üzərindən istifadə etməlisən ki, məlumatların oğurlanmasın. Bəli, VPN güvənli bir şeydir. Bəli, VPN Wi-Fi şəbəkə təhlükəsizliyinin önəmli nüanslarından biridir. Güvənilir VPN-lər təbii ki də istifadə etmək lazımdır. Bu arada VPN pullu bir xidmətdir. Pulsuz VPN-lərə güvənməyin. Amma normalda VPN pis bir şey deyil. İstifadə etməlisiniz. 30. Virtual şəxsi şəbəkə hansı terminlə ifadə olunur? Yəni VPN deyirik biz buna. Virtual Private Network C variantı. 31-ci suala baxırıq. Hansı mobil cihaz üçün təhlükəsizlik riskləri verir? A variantına baxırıq. Barmaq izi skanları, sifətin tanınması və ya çoxfaktorlu autentifikasiyadan istifadə etmək. Yəni niyə ki bu təhlükəsizlik riski versin ki? Əksinə bunları etmək lazımdır ki, telefonumuz oğurlansa eləsə aça bilməsinlər də heç olmasa. B variantı təhlükəsizlik proqramlarından istifadə etmək, yəni antivirus, antimalware proqramlarından istifadə etmək. Təbii ki də etməliyik əksinə, yəni bu bizə güvən verir əksinə. Üçüncü tərəf proqram mağazalarından və yan yükləmə proqramlarından istifadə etmək. Qətiyyən. Mobil cihazınızı qorumaq istəyirsinizsə, APK proqramlarının yüklənməsi qətiyyən olmaz. Kimin ki telefonunda APK proqramları var, hansı ki rəsmi olmayan mağazalardan, internet saytlarından endirmək deməkdir. Onların telefonundan onlar daha çox phishingə məruz qalır. Onlardan daha çox kartlarından pul oğurlanır. Üçüncü bütün proqramlar rəsmi mağazalar, Play Store-dur, Apple Store-dur, nə bilim Samsung Marketdir, Huawei Store-dur. Bu tipli rəsmi təsdiqlənmiş mağazalardan endirmək lazımdır. Bu bizə problem yaradan bir şeydir. İctimai şəbəkələrə daxil olarkən virtual şəxsi şəbəkə istifadə etmək, bu da doğrudur, bunu etmək lazımdır. Cihazın əməliyyat sistemini və proqramları həmişə yeni saxlamaq, əməliyyat sistemində güncəlləmə varsa dərhal güncəlləməni tətbiq etmək, proqramda güncəlləmə varsa dərhal o güncəlləməni tətbiq etmək lazımdır. 32-ci suala baxırıq. Antivirus növlərinə aid deyil. Antivirus növləri demişdik ki, adı xoşməramlıdır. Baxanda bilinir ki, bu nəsə məni qoruyan bir şey oxşuyur. Həkim, müfəttiş, vaksin keşikçi. Keşikçiyə biz filtr də deyirik. Bu şəkildə də tanıyırıq keşikçini. Bunlar görürsünüz xoşməramlıdır bunların adları. Bilinir ki, bunlar məni qorumağa çalışır. Amma stealth ilana oxşuyur. Heç oxşamır adam qoruyan şey. Stealthlər virus proqramları tiplərinə aiddir.
və stealth-in məqsədi, vəzifəsi e, antivirus proqramlarını aldadaraq özünü qorumaqdır. Aldadır, özünü başqa bir virus kimi aparır. Beləliklə antivirus tərəfindən öldürülməkdən xilas olur. Belə bir virusdur. 33. Doğru fikri seçin. Şübhələndiyiniz faylların ilkin yoxlamaq üçün virustotal.com saytı vasitəsilə yoxlaya bilərik. Doğrudur. Elə A variantı sualın doğru cavabı. Digərlərində məsələn birini oxuyaq. İstifadəçinin şifrəsi onun həqiqi sahibi tərəfindən istifadəyə təminat verir. Bu nə deməkdir? İstifadəçinin şifrəsi onun həqiqi sahibi tərəfindən istifadəsinə təminat verir. Açığı başa düşmədim nə deməyə çalışıb müəllim burada. Yəni bilmədim nədirsə bu. C variantına baxaq. Subyektin fiziki bioloji xüsusiyyətlərinə public key aiddir. Xeyr, public key aid deyil. Fiziki bioloji xüsusiyyətlər deyəndə biometriya başa düşülür. Barmaq izi olsun, göz olsun, nitq tanımı olsun, bunlar başa düşülür. Subyektin eyniləşdirmə prosesi avtorizasiyadır. Eyniləşdirmə identifikasiyadır demişdik. Avtorizasiya sistemdə istifadəçi hüquqların verilməsi prosesidir. Gmail ünvanını subyektin təkrarlanmayan eyniləşdirmə vasitəsi sayıla bilməz. Niyə sayıla bilər? Gmail ünvanı bir adamda olan Gmail ünvanı başqa adamda olmur. Birincisi icazə verilmir. İkincisi də ki, Gmail ünvanı ən məşhur identifikator vasitələrindən biridir. Demək olar hər yerdə identifikator kimi təklif olunur ki, Gmail istifadə etmək istəyərsən. 34. Hansı brute force hücumundan qorunmağın yolu deyil? A variantı. Şifrənizin sistem tərəfindən verilən default şifrə olaraq qalmamasına diqqət edin. Az öncə də bəhs etdim ki, çünki default şifrələr brute force proqramlarının bazasında olur zaten. Yəni sizin şifrə kombinasiyalarınızı yoxlayıb bir nəticəyə vara bilmirlərsə, brute force proqramları başlayırlar default şifrələri. Sistemlər dəqiqədə bir hacklənir onsuz da. Default şifrələri ələ keçirmək üçün hackləyirlər. Girib o default şifrələri istifadə edir, görüm hansı olar da. Ona görə də default şifrə olaraq qalmamalıdır şifrəniz. Sistem tərəfindən verilən şifrə yəni. B variantı. Şifrələrinizi heç zaman kağıza yazıb kompüter ekrana yapışdırmayın. Doğrudur. Şifrənizi heç bir zaman hər hansısa bir .txt, .word, .xls və s. kimi fayllara yazıb kompüterinizdə saxlamayın. Doğrudur. İnternet resurslarınızdakı məlumatları backup etməyin. Şifrənizi heç bir zaman brauzerlərinizin keşində saxlamayın. Y variantı doğrudur. Şifrəni yaddaşda saxlamayın. Çünki yaddaşda saxlanan şifrə hacklənə bilər. Ona görə brauzerlərdə saxlamaq olmaz. D variantı isə əksinə etməliyik. Məlumatları backup etməliyik ki, nə vaxtsa oğurlansa itsə, mən o backuplardan istifadə edərək məlumatlarımı geri qaytara bilim. 35. İnformasiyanın yalnız səlahiyyəti olan istifadəçilərə proseslər üçün məlum ola bilməsi onun hansı xüsusiyyətidir? Yalnız səlahiyyəti olan istifadəçilərə. Yəni ki, tutalım ki, 2 nəfərin səlahiyyəti var bu informasiyanı bilməyə. Üçüncüsü bildisə, bu dövlət sirrinin pozulması ola bilər, faciə ilə nəticələnən bir şey ola bilər də, yəni. Buna konfidensiallıq və ya məxfilik deyirik. C variantı. Salam müəllimə, üzrlüsən bizdə işıqlar sönmüşdü deyə gec qoşuldum. Salam. 36-cı suala baxaq. Aşağıdakı şifrələrdən hansı daha dayanıqlıdır? Baxın, bu il sizə düşə biləcək sual tiplərindən biri budur. Belə bir sual böyük ehtimal soruşulacaq. Hansı daha dayanıqlıdır? Dayanıqlı şifrə minimum 12 simvol, ən azı bir böyük hərf, ən azı bir kiçik hərf, ən azı bir xüsusi simvol, yəni nöqtə nida falan belə bir şeylər olmalıdır. Hətta bunlar olsa belə yenə də əgər şifrənin tərkibində təkrarlanan hərflər, təkrarlanan simvollar, ardıcıl hərflər, ardıcıl simvollar, xüsusi adlar, e-mail, Facebook və s. kimi öz adınız, soyadınız, telefon nömrəniz, doğum tarixiniz kimi məlumatlar varsa, yenə də zəif şifrə sayılır. Bax, A variantı səhvdir. Çünki 12 dənə olma şərti ödənmir. 12 simvol şərti ödənmir. B variantı səhvdir. Çünki bax, A variantında ümumiyyətlə bir çox şey ödənmir. Yəni bir rəqəm yoxdur, ən azı bir kiçik hərf yoxdur. Rəqəm deyəsən var, 0 yazılıb.
Sonra B variantında yenə də ən azı bir kiçik hərf yoxdur, rəqəm bu bilmirəm heç sıfırdır nədirsə. Yəni də yoxdur, 12 dənə hərf ödənmir. Sonra D variantı parol qoymamışam. Oy, mükəmməl parol. Burada böyük hərf də var, kiçik hərf də var, amma nə olsun ki, xüsusi simvol yoxdur, rəqəm yoxdur. Çox da dəxsiz, yəni çox təxmin edilə bilən bir parol növüdür. Y variantında birincisi ardıcıllıq var, 3-2-1. İkincisi yenə ardıcıllıq var, QWERTY. Bilirsiniz ki, klaviaturanın ardıcıl simvollarıdır. Bunlar bir dənə belə əlif çəkirsən, QWERTY yazılır onsuz da. 12 dənə hərf də ödənməyib. İndi buna baxaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13 ödənib. Ən azı bir böyük hərf, ən azı bir kiçik hərf, ardıcıllıq yoxdur, təkrarlama yoxdur, xüsusi simvol var. Deməli, dayanıqlı şifrə budur. 37. Bank əməkdaşı adı ilə sizə zəng gəlir. Bura qədər oxuyan kimi dərhal başa düşürəm ki, söhbət phishingin növlərindən biri olan vishingdən gedir. Çünki wishing voice üstəgəl phishing sözlərinin birləşməsindən yaranmışdı və səsli zəng vasitəsilə edilən phishing növü idi. Ona görə bank əməkdaşı adına bizə zəng gəlsə, deməli burada söhbət phishingdən gedir. Qalanını oxuyuram. Sizdən bəzi şəxsi məlumatlarınızı soruşur. Siz də fırıldaqçıya inanaraq ad, soyad, ata adı, yaş və s. kimi məlumatlarınızı bölüşürsünüz. Bu fırıldaqçı sizdən aldığı məlumatla Facebook hesabınızı ələ keçirmək istəyir. Facebook parolunuza adınızın, soyadınızın, yaşınızın mümkün kombinasiyalar. Demişdim ki, parol kombinasiyalarını sözünü görürsünüzsə, burada da söhbət brute force-dan gedir. Güc tətbiq hücumlarından gedir. Deməli, biz iki hücuma birdən məruz qalmışıq. Birinci phishing, ikinci güc tətbiqinə məruz qalmışıq. C variantı 37-ci sualda. 38-ci sualda 38-ci sualı yenə buradaymış. Çox güvəndiyiniz bir dostunuz. Bura qədər oxuyan kimi dayanıram və başa düşürəm ki, söhbət sosial mühəndislikdən gedir. Çox güvəndiyim bir dostum məni manipulyasiya ediblər. Dost sözü, güvən sözü, manipulyasiya sözü, bunlar sosial mühəndisliyin açar sözlərdirlər. Çox güvəndiyim bir dostum mənə link atır və gir buradan pulsuz Microsoft Office 2019 paketini yüklə deyir. Sən də dostuna güvənib linkə daxil olub gördüyün faylı yükləyirsən. Əslində yüklədiyim bu fayl virusludur. Deməli, yarıya qədər sosial mühəndislik, yarıdan sonra zərərverici yoluxdurmaya məruz qalmışam. İndi görək zərərverici yoluxdurmanın hansı növünə məruz qalmışam. Bu virus kompüterin bir qovluğunu şifrələyir. Şifrənin açılması qarşılığında səndən kriptovalyuta, pul və s. tələb edir. Çocuğunuz elimizdə. Pulu verin. Hardandır bu söz? Fidyə istəyirik, düzdürmü? Pul istəyir, kilit deyir, pul istəyir. Deməli, söhbət burada fidyədən gedir. Fidyə isə, bəli, ransomware deməkdir. Yarıya qədər sosial mühəndisliyə məruz qalmışıq, yarıdan sonra da zərərverici yoluxdurmanın bir növü olan ransomware-ə məruz qalmışıq. 39-cu suala da baxırıq. 39 da aşağıdaymış. Hansı kiber hücum növü əməliyyat sisteminin fayllarına sızaraq təcavüzkara kompüter üzərində tam səlahiyyət verir? Mən demişdim ki, əgər kompüteriniz rootkit zərərverici yoluxdurması ilə yoluxubdursa, buna zərərverici yoluxdurmanın bir növüdür, həmçinin rootkitdə, deməli ki, sizin kompüteriniz artıq başqasınındır. Yəni, kompüterinizi uzaqdan idarə edir, bir növ Troyana oxşayır, Troyan da eyni işi görürdü. Kompüterinizin faylını oğurlaya bilər, sizin adınıza şəkil göndərə bilər, səs yaza bilər, sizin adınıza, yəni kompüter həmin an fiziki olaraq sadəcə sizdədir. Qalan hər şeyi rootkit vasitəsi uzaqdan edə bilərlər. Burada doğru cavab A variantıdır. 40-cı suala baxırıq. Spear phishing və vishing bunları bir-birindən fərqləndirəcək. Spear phishing nizə phishingidir. Phishingdən fərqli olaraq, çünki phishingdə kim düşər məntiqi ilə işləyirlər. Yəni ona da zəng elə, buna da zəng elə, ondan 1 manat qopararaq, bundan 5 manat qopararaq nə olsa qənimətdir məntiqidir phishing. Spear phishing isə elə deyil. Spear phishingdə adətən hər hansısa bir təşkilat, partiya özəl olaraq hədəf alınır. Ona görə adı nizə phishingidir. Və adətən bu tipli phishing e-mail vasitəsilə rəsmi görünməsi üçün e-mail vasitəsilə həyata keçirilir. Hardadır bu?
Konkret olaraq bir təşkilat, partiya, qrupu və ya fərdi hədəf alaraq spesifik bir məqsədə əsaslanan phishing texnikasıdır. Biri uyğun gəlir B variantı. Başqa var? 41-ci sualda qeyd olunan şifrələrdən hansı digərlərinə nisbətən daha dayanıqlıdır? Bu, dövlət qulluğuna ilk dəfə informasiya təhlükəsizliyinə bağlı sual düşəndə düşmüş suallardan biridir. Ümumi 3 dənə sual düşmüşdü deyəsən, onlardan biri də buydu. Daha dayanıqlı şifrə, məsəl üçün, hamısı kiçik hərflərlə yazılmış, rəqəm, xüsusi simvol falan heç nə olmayan. Yəni, burada heç 12 simvola çatmır. Yəni, çox ardıcıllıq, yəni başdan ayağa ümumiyyətlə yaxşı bir şifrə deyil. QWERTY yenə ardıcıl simvollar var. 12-yə çatmayıb, ən azı bir böyük hərf yoxdur, bir xüsusi simvol yoxdur. Burada da ən azı bir nə yoxdur? 12-yə çatmır ümumiyyətlə. Qalanları ödənir, amma 12 simvola çatmır. Burada isə həm 12 simvol şərti ödənib, minimum 12 simvol, həm ən azı bir böyük hərf, ən azı bir kiçik hərf, ən azı bir xüsusi simvol şərti ödənir. Təkrarlanma, fərdi şəxsi məlumat, xüsusi ad yoxdur. Deməli, B variantıdır. 42. Konkret şəxslər barəsində olan bank hesabları, vergi məlumatları, tibbi müəssisələrə dair məlumatlar və s. Haqqın məlumatları qorumaq lazımdır. Niyə? Yəni, məxfi məlumatdır da ona görə. Yəni, bank hesabını niyə mən açıq-aydın elan ki, bu, ümumiyyətlə biz demişdik ki, fərdi məlumatlar toplandığı andan mühafizə olunurlar. Bu baxımdan konfidensial və açıq olurlar. Açıq fərdi məlumatlar, ad, soyad, e-mail falan, bunlar açıq məlumatlardılar. Hətta telefon nömrəsi, iş yeri məlumatları falan da açıq fərdi məlumatlar sayılır. Amma bank hesabı, vergi məlumatı, tibb müəssisələrində pasientlərin vəziyyəti haqqında məlumatlar falan, bunlar konfidensial və ya fərdi məxfi məlumat sayılır. Bunlar qanunvericilik çərçivəsində qorunurlar. 43-cü sualda whaling-i izah eləyin deyir. Whaling fishing-in bir növüdür. Fishing balıq ovu, whaling balina ovu deməkdir. İngilisdən whale balina olduğu üçün. Yəni adı üstündə fishingdəki kimi balaca fişlər, balıqlar yox, böyük, çox pul qoparda biləcəkləri, çox gözəl məlumat əldə edə biləcəkləri adam nəzərdə tutulur whaling deyəndə. İndi baxaq hansısı uyğun gəlir. Deyəsən A və B uyğun gəlmir, digərlərinə baxaq. Yüksək səviyyəli bir idarəçini hədəf alan phishing hücumudur. Bu şəxslərin çox vaxt şəbəkənin həssas sahələrinə dərin çıxışları olur. Yəni bunlardan çox yaxşı məlumat qopartmaq olur da. Ona görə də adına whaling deyiblər. Bəlkə digər variantlara da baxaq. Onlar nə idilər? Məsələn, əvvəlcədən hədəf kimi müəyyən edilmiş istifadəçi və ya istifadəçi qrupu, konkret olaraq bir təşkilat, partiya qrupu. Bunu bayaq dedim, buna spear phishing deyirlər. Bizi aldadaraq klikləmək üçün tez-tez kompüterin təhlükəsizliyi ilə bağlı problem və ya başqa bir proqram haqqında açılan pəncərədən istifadə edərək zərərli proqrama çevrilən fayl endirməyə yönləndirilmək. Buna pop-up phishing, peyda olan phishing deyirlər. Hansısa bir sayta girən kimi avtomatik gəlir. Sizin kompüteriniz 40 min dənə virusla yoluxub, tez bura kliklə virusları təmizlə və s. Bu pop-up phishingdir. Klikləməmək lazımdır. Hackerın insanların həssas məlumatlarını daxil etməyə cəlb etmək üçün elektron poçt və ya saxta veb saytdan istifadə edərək şirkətin domenini təqlid etməsi. Domen təqlid etmək prosesinə domain spoofing phishingi deyirlər. Bu texnika ilə hacker hər iki tərəfin ortasına girir və onlar arasında mübadilə edilən məlumatları, məsələn, hesab etimadnaməsini oğurlamağa çalışır. Buna man in the middle phishingi deyirlər, yəni ortadakı adam phishingi deyirlər. Və bu phishingdən qorunmaq üçün hər iki tərəf bir-birini tam dəqiq şəkildə bir-birinə təqdim etdikdən sonra söhbətə başlamalıdırlar. Daha çox qoruma təmin etmək üçün də bir-birlərini. Mən indi phishingdən qorumaq üçün. Sözü toparlaya bilmədim. Nəysə keçdik 44-cü suala. Phishing texnikasına uyğun nümunə göstərin. Phishing, yəni voice üstəgəl phishing, səsli zəng vasitəsilə edilən phishing. Hardadır bu? Hər hansı bir bank adından istifadə edilərək telefonla bank istifadəçisinə zəng etməklə hesab və ya kart məlumatları. Bu arada bilirsiniz ki, Azərbaycanda ən çox bu məşhurdur. Biz Kapital Bankdan zəng edirik, sizin kartınız oğurlanıb, sizə kod gəlib, o kodu bizə deyin. Bu phishingdir. 45-ci suala baxırıq. Deməli, sanki bu bayaq da var idi. Təhlükəsizliyi təmin edən ən yeni
standart. Yəni burada olanlardan ən yenisi WPA2 standartıdır, C variantı. Wi-Fi təhlükəsizliyini təmin etmək üçün istifadə olunan standartdır. Konkret bir qrup, təşkilat və ya partiyanı hədəf alan hücum. Konkret olaraq, yəni nizə kimi düşünün. Belə nizəni hədəfə atır. Spear phishing D variantı. Ariza Latifova adlı şəxs dim.com saytında ilk dəfə qeydiyyatdan keçmək istəyir. Aşağıdakı parollardan hansı təhlükəsizlik üçün daha etibarlı ola bilər? Demək, birincisi şəxsin öz fərdi məlumatlarını ehtiva edə biləcək hər hansı bir şifrə heç bir şəkildə güclü şifrə sayıla bilməz. Ariza getdi, Ariza Latif getdi. Digərlərinə gəlin baxaq. Burada bir xüsusi simvol şərti ödənməyib. Sayını da bilmirəm, oxşamır 12 çatana. Burada da böyük hərf şərti ödənmir, xüsusi simvol şərti ödənmir. Bu ola bilər. Güclü şifrə, ən unikal, yəni burada verilənlərdən ən yaxşısı budur. D variantı. 48-ci sual hansı hücum növündə sizi aldadaraq klikləmək üçün tez-tez kompüterinizin təhlükəsizliyi ilə bağlı problem və ya başqa bir problem haqqında açılan pəncərə. Açılan pəncərə ümumiyyətlə ingiliscədən pop-up. Durduq yerə peyda olan açılan deməkdir. Yəni durduq yerə belə bir şey pəncərə açılırsa, deməli bu pop-up phishingdir. Y variantı. 49-cu suala baxaq. Wishing, wailing, man in the middle phishing. MTM, man in the middle phishing deməkdir. Deməli, wishing-ə nə aid ola bilər? Bu Y variantını. E-poçt əvəzinə telefondan istifadə edən hücum texnikasıdır. Yəqin bunu deyir də, telefon zəngindən yəqin. Birə bu uyğun gəlir. Whaling, yəni balina ovu, şəbəkənin həssas sahələrinə dərin çıxış olan yüksək səviyyəli bir idarəçini hədəf almaq. Balinanı hədəf almaq yəni. Man in the middle, hacker iki tərəfin arasında mübadilə edilən məlumatları hesab etimadnaməsini oğurlamağa çalışır. Bu da ortadakı adam hücumudur. Sizi aldadaraq klikləmək üçün tez-tez ekrana çıxan bu pop-up phishingdir. 50-ci suala baxırıq. İnformasiya təhlükəsizliyi hansı əsas xüsusiyyətlərə əsaslanır? Məxfilik, əlçatanlıq, tamlıq. Məlumat sisteminə icazəsiz daxil olan təcavüzkarlar və ya istifadəçilər haqqında məlumat toplamaq üçün istifadə olunan saxta serverdir. Honeypot deyirlər buna. Elə bil ki, şəbəkəyə bir neçə gündür hücum var, amma bu hücumu tapa bilmirik kim eləyir. Belə olan təqdirdə şəbəkə administratoru yalançı bir server yaradır. Amma kənardan baxanda bunun yalançı server olduğu görünmür və hücumçu həmən serverə də hücum eləyir və həmən serverə hücum edən kimi onun bütün məlumatları serverə düşür. Buna bal küpü hücumu, yəni şirnikləndirici hücum deyirlər. Honeypot. İnformasiya təhlükəsizliyinin əsas xüsusiyyəti olub orijinallıq deməkdir. Tamlığın bir digər adı orijinallıqdır, yəni olduğu kimi qalması deməkdir informasiyanın. Bunu qoruyuruq ki, biz informasiya olduğu kimi qalsın. Təhlükələri ən çox yayılan növə aid deyil. Brute force, yəni güc tətbiq hücumu aiddir. Sosial mühəndislik aiddir. Phishing və ya malware injection, yəni zərərverici yoluxdurma. Zaten 4 əsas təhlükə növü var. Phishing, zərərverici yoluxdurma, brute force və sosial mühəndislik. Firewall isə əksinə şəbəkə təhlükəsizliyini, Wi-Fi təhlükəsizliyini qorumaq üçün önəmli bir nüansdır. Firewall sipər deməkdir. Firewall iki cür ola bilər. Qurğu kimi firewall, proqram kimi firewall. Bunların hər ikisində gördüyü iş eynidir. Şəbəkədən gələn təhlükələri sızdırıb öz üstündə saxlayır, yəni filtr kimi təhlükələri özündə saxlayıb insanlara təhlükəsiz yerlərini göndərir. 54. exam.treas.com saytına daxil olmaq üçün login və parolumuzu daxil etdikdən sonra daxil ol düyməsinə klikləyirik və sistemin login və parolun həqiqiliyini yoxlayır. Həqiqiliyini yoxlayır. Vəssalam, bu sözü gördün, deməli söhbət autentifikasiyadan gedir. Bunlar nəyin xassələrdir? Fərdilik, təkrar edilməzlik, zamana görə sabitlik, bərpa olunma. Hər bir kəsin barmaq izi fərdidir və təkrar edilə bilməz. Zamana görə sabit, yəni 1 yaşındakı barmaq izi ilə 90 yaşındakı barmaq izi dəyişmir, insanda eynidir. Və bərpa oluna bilər, yəni sistemdən silinərsə yenidən barmaq izimizi təkrarən
sistemə daxil edə bilərik. Honeypot nədir? Az öncə izah etdiyim honeypot nədirsə, məlumat sistemlərinə icazəsiz daxil olan təcavüzkarlar və ya istifadəçilər haqqında məlumatları toplamaq üçün istifadə edilən saxta bir serverdir. Tələyə salırlar, yəni o təcavüzkarları ki, görüm kimsən sən. Yəni honeypot pis bir şey deyil. İnformasiya təhlükəsizliyini qorumaq üçün şəbəkə administratorlarının təcavüzkarları tapmaq üçün istifadə etdiyi metodlardan biridir. 57-ci suala baxırıq. İnformasiyanın kompleks mühafizə sistemi hansı qrupa bölünür? Açığı sizin proqramda verilməyib. Yəni informasiyanınla bağlı belə bir şey verilməyib, informasiya hissəsi verilməmişdi da. Yenə bir sual da qarşımıza çıxıb deyim sizə. Təşkilati mühafizə aiddir. Proqram aparat mühafizəsi aiddir. Mühəndis texniki mühafizə aiddir və qanunverici mühafizə aiddir. Təşkilati mühafizə deyəndə şirkətin sizi qoruması başa düşülür. Biraz nəfəs darlığı yarandı. Birazdan düzələcək. Proqram aparat mühafizəsi deyəndə lisenziyalı proqram təminatından, lisenziyalı aparat təminatından istifadə etmək başa düşülür. Mühəndis texniki mühafizə deyəndə şəbəkə administratorunun qoruması başa düşülür. Qanunverici mühafizə deyəndə Azərbaycan Respublikasının qanunları çərçivəsində, yəni hər ölkənin öz qanunları çərçivəsində qoruma başa düşülür. Açığı belə mükəmməl bildiyim hissə də deyil. Mən öz başa düşdüyüm şəkildə sizə dedim. Qanunvericiliklə aid olan şeyləri çox da yaxşı bilmirəm. Hələ ki o hissələri, yəni qanunvericilik dərsi keçmədiyim üçün. Keçdik 58-ci suala. Qarşılıqlı kimlik identifikasiyasının, yəni sən zəng edirsən, zənglə bir-birinizə deyək ki, məlumat mübadiləsi edəcəksiniz. İkiniz də qarşılıqlı şəkildə bir-birinizi tam təqdim etməlisiniz. Əgər etmirsinizsə, hansı hücuma məruz qala bilərsiniz? Man in the middle, ortadakı adam hücumuna məruz qala bilərik. Çünki yəni durduq yerə söhbətə bu birisi qoşulsa, məndən nəsə soruşsa, mən də o birisinin adını, soyadını heç nəyini tanımadığım üçün buna məlumat verərəm. Yəni maksimum nə biləcəm ki, o hansı soruşur da məndən kimdir soruşan. Sonra 59-cu suala baxırıq. Bilik səviyyəsinə görə azalma ardıcıllığında düzün. Bilik səviyyəsinə görə, yəni bacarıq kompüteri dərindən bilmə səviyyəsi başa düşülür. Həmən adamın kompüteri bilmə səviyyəsinə görə. Ən azalma ardıcıllığı, yəni ən yaxşı biləndən ən az bilənə doğru düzün deyir. Ən yaxşı bilənlər kompüteri zaretkamızda qutarır. Kompüteri ən yaxşı bilənlər hackerlardılar. Ondan sonra crackerlar gəlir. Və ən aşağıda script kiddieslərdir. Script kiddieslər şeydir. Bunlar elə bir ki, özlərinə bir skript ssenariya yazırlar. Ssenariya yazanlar demək, ssenari uşaqları belə tərcümə olunur. Özlərinə ssenariya yazırlar. Mənim anam ölür, atam ölür, xəstədir, xəstəxanadadır, mənə pul göndər filan. Yəni bunlar maksimum belə ağlamağı bacarırlar elə bir ki, belə A variantı, yəni 60-cı sualda klaviatura vasitəsilə daxil edilən bütün məlumatlar, ziyarət edilən veb saytlar və elektron poçt yazışmaları digər sistem məlumatlarını toplamaq üçün yazılan bir casus proqramıdır. Casus proqramlar hər hansısa bir məlumatı kompüterdən toplayıb, o sizə kim ki göndərmişdi casus proqramını, ona ötürmək üçün istifadə olunur. Və burada da klaviatura sözü keçirsə əgər, mənim klaviaturadan yazdığım hər şey bu casus proqramını ki mənə kim göndərmişdi, onun kompüterində də görünür. Klaviatura sözü varsa keyboard sözünü yadda saxlayın. Bu keyloggerdir. Bu tərif keyloggerin tərifidir, keyboard sözündən götürülübdür. Gəldik 61-ci suala. 61-ci sualın doğru cavabı təhdid. Təhdid hələ ki ortada bir durum var deməkdir. Yəni hələ ki bir təhdid var, bir action, bir şey olmayıb. Bu o deməkdir. Elə bir ki, bax A variantı bizim sualımızın doğru cavabıdır. Gəlin oxuyun, baxın. İnformasiya sistemlərinə və ya ehtiyatlarına qanunsuz daxil olma, müdaxilə, habelə digər formalarda informasiya təhlükəsizliyinin pozulmasına səbəb ola bilən amil ya da vəziyyət. Məsələn, kimsə şirkətə cibində viruslu flash kartla girib. Bu şirkət üçün kiber təhdiddir, təhdid.
Amma hələ ki o flash kart taxılmayıb da kompüterə. Hələ ki bir şey baş verməyib. Ona görə amil vəziyyət sözünü görürsünüzsə, deməli söhbət təhdiddən gedir. İnformasiya sistemlərinin və ya ehtiyatlarının informasiya təhlükəsizliyinə təhdid yaradan, yaxud onların fəaliyyətinin pozulmasına və ya dayanmasına səbəb olan kiberməkan vasitəsilə qəsdən törədilən əməl. Qəsdən törədilən. Bax, görürsən, burada törədilib, baş verib bu və qəsdən törədilib. Kimsə bilə-bilə eləyib bunu. Kiminsə bilə-bilə etdiyi şey nədir? Hücumdur. Deməli, qəsdən törədilən əməl sözü varsa, söhbət kiber hücumdan gedir. İnformasiya sistemlərinin, avtomatlaşdırılmış idarəetmə sistemlərinin və informasiya kommunikasiya şəbəkələrinin fəaliyyətinin dayanmasına ya da pozulmasına, yaxud həmin obyektlərdə informasiya təhlükəsizliyinin pozulmasına səbəb olan hadisə. Ən rahat yadda qalan şey hadisədir. Çünki hadisə insident deməkdir. Hadisə sözü keçirsə, deməli söhbət kiber insidentdən gedir. 64-cü suala baxırıq. Əldə olunması, işlənməsi, verilməsi və ya istifadəsi Azərbaycan Respublikasının qanunvericiliyi ilə məhdudlaşdırılmayan, ümumi istifadə üçün təyin olunmuş, sənədləşdirilmiş informasiya, açıq informasiya. Yəni qanunvericilik bunu qorumur. Sənin adının, soyadının qorunması qanunvericilik, yəni bu açıq fərdi məlumatdır. Qorunan desəydi, o olacaqdı, konfidensial olacaqdı. İnternet şəbəkəsində yerləşdirilən informasiya ehtiyatlarına müraciətin təmin olunması üçün verilən unikal simvol düzülüşü. Birincisi unikal deyir. Siz qlobal şəbəkə dərsindən də bilirsiniz ki, domen adı unikaldır. dim.gov.az domen adıdır. Amma dim.gov.azdan ikinci bir dənə ola bilməz. IP ünvanları da həmçinin unikaldır. MAC ünvanları da unikaldır. Və domen adı da bilirsiniz ki, IP ünvanının daha rahat yadda qalan formasıdır. Bunu da demiş olum, yadınıza salmış olaq. İndi burada söhbət domen adına gedir. Yəni internet